Bir qayanın köksündə çiçək gördüm baxışı oxşanmaq həvəsində. Yaxınlaşıb astaca mən seyrinə dayandım. Yatıbmış elə bil, yatıbmışam elə bil, mən yuxudan oyandım. Sanki gözü yol çəkir, bir ləçəyi gülümsər, nəsə demək istəyir, gözündə qəm çiçəklər. Üzündəki qan izi, daş dələn baxışları xatırladır dənizi, onun solğun baxışı, bənizi, onun solğun bənizi. Qulağımda səslənir bir igidin nərəsi, gözlərimdə canlanır bir aslanın pəncəsi. Bir ləçəyi bürünüb kədərin göz yaşına, dərdlərini söyləyib öz qaya qardaşına. Mən danışdım beləcə, Qarabağda çox incə, bir çiçəklə üz-üzə, nəsə dedi gizlicə. Vüsal donun geyincə, oxşadı əllərimi, oxşadı gözlərimi, anladım bu çiçəyin, kövrək qəlbi göyçəyin, kövrək qəlbli göyçəyin, məhsunluğu nədənmiş? Sən demə bir şəhidin qanı ilə göyərmiş. O igid də son anda bu qayaya söyləmiş, məni axtaranlara, gələcək övladlara, həm məni soranlara deyin doğma torpağı, ağacında yarpağı, dənizdə göy ləpəni, bu yurdu, bu vətəni bilin ki mən sevirdim. Gəlin sevək vətəni. Bu yurdu sevdiyimi hamıdan az deyirdim. Ancaq sevgim əbədi, sevdiyimi deyərsən. Qayada bitən çiçək məni qəmli görərək, hıçqırıb inləyərək, o da öz növbəsində bunu mənə söylədi. Onun üçün kövrək-kövrək, yurda xitab edərək, deyir qoruyun yurdu. Bunun yolu biləsiz, bir xalqdır, bir də ordu. Biri də öndə gedən, döyüşlərin qalibi, dəmir yumruq sahibi. Siz bir olsanız əgər, düşmən min ağrı çəkər. Unutmayın qələbə, birlikdən keçir hərbə. Unutsanız bunu siz, acılar qismətiniz. Baş əydim sal qayaya, bir müqəddəs odaya. Gözlərimdə qandı yaş, endim min bir fədaya. Bir daha mən anladım, vətən qolum, qanadım. Qaya köksündə çiçək, mənə bir dərs keçərək. Anlattı şəhid kimdir, özündən razı kimdir, anlattı qazi kimdir, vətən sevda pərisi, şəhidlərin dirisi. Zaloğlu, sağın, solun, daş olsun, qaya olsun, doğma yurt, doğma torpaq, qoy sənə dayaq olsun. Amin, amin, Allah var. Teşekkürler. Güzel, çok güzel.